Çok şükür olsun artık biz de bugün kavuştuk. Çok şükür olsun artık biz de bugün kavuştuk. Neçə illər ayrı qalmışdıq. Neçə illər həsrət çəkmişdik bir-birimizdən ötəri. İndi onunla xoşbəxtdik. İndi onunla bir yerdəyik. 10 ildən sonra bizim istəyimiz, sevgimiz baş tutdu. Onu hər dəfə görəndə gözlərim yaşarır, ürəyim ağrıyır. Dözə bilmirəm bu onun həsrətə. İndi onunla qovuşdum, çox xoşbəxtəm. Çox xoşbəxtəm artıq onunla. Bir gündə olsa bir yerdə olmağımız sanki onunla bərabər oldu. 10 illik həsrəti bir gün. 10 illik həsrəti bir gün onun gözlərinə baxmaqla unutdum. İndi çox xoşbəxtəm. İndi onu tez-tez görürəm. İndi onun gözlərinə hər gün baxıram. Onun gözlərində mənə olan istəyi, sevgini, məhəbbəti görürəm. Onsuz çox darıxırdım. Hər günüm dərdləmlə keçirdi. Düşünürdüm nə vaxtsa ona qovuşaram, yoxsa yox. Artıq biz qovuşduq. Artıq Allahım bizi qovuşturdu. İndi onunla çox xoşbəxtəm. İndi onunla çox xoşbəxtəm. Ayrı qalmaq bir şey deyil. Yaşamaq olmur acı həsrətə, acı dərdə. Yaşamaq olmur acı həsrətə, acı dərdə. İndi onunla günlə ayın yaxınlığı qədər yaxınıq. İndi onunla elə yaxınıq. O özü bu şeirə bir gün qulaq asacaq. Biləcək ki, onun üçün yazmışam. Bu şeirimi ona həsr etmişəm. Bu şeiri yazarkən çox kövrək oldum. Ancaq özümə söz verdim ki, bu şeirimi tamamlayacağım və ona çatdıracağım. O bilsin ki, mən də sevindim onu tapdığım üçün, ona qovuşduğum üçün. Çünki mən də onu çox sevirdim. Çox sevmişdim onu. Elə indi də sevirəm. O özü də bilir. O özü də elə məni çox sevir. Ancaq onun həsrət bizi öldürdü. Yaşayırdıq, ancaq ayrı-ayrı. Gizlin sevgi, gizlin məhəbbət bizi öldürür. Artıq bir yerə gəlib, üz-üzə, göz-gözə dayanıb, bir-birimizə olan sevgidən danışdıq. İstəkdən danışdıq. Biz qovuşduq. Tək bizim kimi sevənlər qovuşaydı bu dünyada. Ayrı qalmayaydılar. Sevərdilər bir-birlərinə ölənə kimi. Sonunda bir gündə olsun Allahım qovuşturur. Siz də bizim kimi sevilin. Bəlkə də bizim kimi bu dünyada sevən olmayın. Bu sözlərimdən inciməyə dəyməz. Ancaq bu şeirimə qulaq asan hər kəs bunu biləcək. Sevginin nə olduğunu. Mən Zal Tənha bu sözlərimi şeirlə bitirdim.